Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya sülhməramlıları Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Şuşaxan kəndi yolunda etiraz aksiyasının keçirildiği əraziyə əlavə canlı qüvvə cəlb edib. Reportun aksiyanı işıqlandıran əməkdaşı xəbər verir ki, havanın soyuq olmasına baxmayaraq aksiya iştirakçıları ərazidə qalmaqda qərarlıdırlar. Aksiya iştirakçılarının təhlükəsizliyini əraziyə cəlb edilmiş Azərbaycan Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının hərbiçiləri və polislər yüksək səviyyədə təmin edirlər. Aksiya hazırda Azərbaycan oyaqdır, sərvətinə dayaqdır, yaşasın Azərbaycan şuarları ilə davam edir. Onlar Rusiya sülhməramlı qüvvələrinin komandanı General-Mayor Andrey Volkovun əraziyə gəlməsini tələb edirlər. Qeyd edək ki, Şuşa ərazisində Rusiya sülhməramlılarının nəzarətində olan yolun bir hissəsində etiraz aksiyası Azərbaycanlı aktivistlər və ekologiya üzrə qeyri-hökumət təşkilatlarının üzvləri tərəfindən Qarabağ iqtisadi rayonunda ekoloji terrora son qoyulması tələbi ilə keçirilir.